Hörmətli YouTube kanalı ve Instagram izleyicilerimiz, Yeni Bakı Yaşayış Kompleksinde 10 mertəbənin 2-ci mertəbəsində 3 otaqlı yel çəkən təmirli mənzilimiz satışa çıkmışdı. Bu bizim koridorumuz, keçik otaqlardan. Bu bizim yataq otağımız, böyük ölçülərdə. Gördüyünüz kimi böyük ölçülərdədir. Bu bizim uşaq otağımız. Bu da kifayət qədər böyükdür. Bu bizim zalımız. Evin ışıqları, pərdəsi, östürləri. Pol parketdir. Qonaq otağımız. Sol tərəfdə isə mətbəximiz yerləşir. Bu bizim sanuzel qovşağımız. Kifayət qədər böyükdür. Hər bir şey qoyulub. Bu bizim mətbəximiz. Mətbəx beybeli lüstür. Hər bir şey. Bütün təchizatları var. Mətbəxdən isə eyvana çıxırıq. Eyvanımız, qazımız, şot çıkmış, konveyeri, mənzərə duz gölü. Ev 90 kvadrat, 3 otaq yer çəkən. Mənzilimizdən ətraflı tanış olmaq üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz.